kanala abunə olmağı və bildirişləri açmağı unutma. Deməli, tema nədir? Bir yandan, bir yandan uşağı xilas... Göz adam, gözdə. Ac qarına qərar qəbul edə bilmirəm. Oy, bilər. Müstəfirəm ağrıdır, yox. Amıq, bir dənə i düyməsini vurun, açsın sumqanı. Hə. Amıq, zirəklərimi salsın, babaş, eləmədən, nə olar ki? Zirək... Ay, niyə vurursan, babaş, beynimi xaralanır. İ düyməsini vur bir dənə, i düyməsini vur. Sonra deyil, vurma bunu. Vurma, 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 ay insan, vurma, vurma, vurma. Timi orada leşi qalıb soyuyur da, vurmuyor. Durun, durun durduğumuz yerdə. Yaxşı, durmuşum. Deməli, bir yöndən, bir yöndən timini xilas eləmək. 80 gündür sağ qaldıq ki, bir dənə oğlumuzu xilas eləmək üçün. Anasız adı, nə bilim. Aaa, gözdə, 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 babaş, seçəmi verdim. Nə seçdin? Sən xəbərin var, timinin anası ölüb. Ha. Davaya getdik, partladaq, timi ölsün, qoy. Gələ, gəl, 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 başqa uşaq ölümünə şey eləməyək. Olmasın bağlı çıxı uşaq ölümünə. Davam, cins bitirmək lazımdır. Nə təri? Baxır anasına. Baxır anasına. Davay, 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 seçin. Gözə, 280-də alınmır. Yox, davay, üçüncü. Davay, davay, seç. Seç, bürəm, bilək, gəlin, bu seç. Ay, belə. Amma, əslində, bax, bir şey deyim sənə. İki dəfə basmalısınız. Seç, seç, seç. Amma, nə bilim, timi ölüb də başarsan. Ölünü, bilsəm. Ölünü dirildirəndə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ölünü dirildirəndə, biləm nə olacaq, bəbəş olacaq eləmi, ya da monster olacaq, 100%. Ölünü, ətağı, ölünü dirildirəndə sual altında, heç bilmək olar. Bir də, Allahın işinə qarışmaq olmaz, ölünü diriltmək bitdi, Allahın işi də. Allahın işinə gözdə, ay. Ay, sağ, Tanrının işinə qarışmaq olmaz, ona görə gəl. Tema budur ki, mən də buna basacağım. Burad, atam bilirəm buradadır, incimə, amma hər qəsəm zəhləm gedir. 80 gündə olduğum müddətcə hər gün söydüm onu. Ona görə təsir istəyirəm. Burad, bir şey deyim, 80 gündür burada yaşayandan sonra bildim ki, mənim də zəhləm gedir öz oğlumla. Takışda davay, düyməni bu. Takışda gəldisə ondan gəldi. Haa. Kişo, axırıncı babaş qaldı, davay. Seçim, kişo. Kişo, kat sistem açdı, bir gəl. Ay, sal, məndə də kat sistem başladı. Bir dənə bir şey deyim sizə, pox qədər pul yatırılmış sistemdə, shutdown sisteminə baxın, bir dənə xahiş edirəm. Bir dənə blok, bir dənə monitor. Özü niyə seçim eləmək üçün, hər seçim üçün Dell kompüteri var, onu başa düşmədim. Sən öl. Aa! Oy, bu nə deyəm. Amma, 80 nəfər təyarədə bizlə birlikdə, 80 nəfərdə bir dənə poxu temiyə görüldü. Sən öl. Bir dənə sual verin, biz artefaktın özünü götürməməliyik. Artefaktın özü sənə deyəcəm aradadır, gəl. Gidək, yaxşı, davay. Bir dəqiqə, mən düz demədim də, indi atası, Megan Fox'un atası Megan diriltmək üçün şey elədi də. Amıq, Meganın atası bizim samolyotu partlatdı Meganı diriltmək üçün. Birinci seçim elədi. İndi deməli, biz də diriltsək Timi, Timi də bu d***əcək də. Onu üzrə bilmirəm, yəqin ki... O fərqlidir, biz sən niyə fərqlidir, gəl sənə deyim. Meqanın özünün xəstəliyi var idi deyənə, bura gətirmişdi atası. Nə, viç var idi. Viç yox idi, ümumiyyətlə xəstəliyi var idi. Ona görə də şey idi, mutasiya uğratmışdı onu, dərman vermişdi mutasiya. Yəni, içinə onu salmışdı. What the fuck? Bizim uşaqda heç yox idi. Bizim uşaqda dalbayoblıq var idi, bilid. Göy, nə deyirəm, indi çıxırıq dağdan, çıbağa dəliniz var da ümid edirəm, oradan sürüşə-sürüşə gedirik dəniz kənarına, gəmiyə gedirik. Çıbağa dərsi, çıbağa dərsi var, hə. Çıbağa dərsi, qabığı. Niyəsə yoxdur məndə. Onda piyada düşərsən, ha-ha-ha. Hə. Ə, var idi axı, niyə, s***? Ondan sürüşür gözlə, gedirəm, gedirik gəmiyə, o gəminin indi açardan indi asa biləcəyik. Sən öl, mən maraqlıdır gəmidə nə var, nəysə, gedək. Mən sənə deyim, şəkil var, bir də artefaktdır. Artifakt gəmidə niyə olur? Bəs əgər şey... Çünki anası da burada işləyib, Burad. Ay anasının burada işləməyə nə əlaqəsi? Anası ölür də burada siri şəkildə, anasının qayğıdır. Ay belə, o ay yecənə moment ki, biz babaşla razı et. Sizin əlinizdən siz nə qədər video dirilətməliyəm mən? Biraz o. Belədir. Suyun içinə çürük. Haa, onu bilmirdim, bax. Nə dağdan çıxmalıyıq, onu bilirəm. Qarlı dağlardan çıxmalıyıq. İsti jaket geyinməliyik, onda belə çıxır.
Yox, hala tez sürüşüb çıxacaq. Amma bir şey deyim, mırta. İkinci sonluğu da keçmək olar sonra. Sabah. Ola, save eləmişik dostum. Bu ara gedir, bunu bilmirəm. Sən ara geçsən, sən aranı bilirsən, sən kofe stəkanların arxasınca get. Biz 100% şeyə çıxmalıyıq, dağın çölünə. Hansı ki bilmirəm, bura, bu dəqiqə buranın nəsi, buraya sən artırıb var ya bunları. Əlavə ediblər, lan ya lazım bir labirent falan edib. Boş. Dinamit. Ha. Hamsını işlətmişdim şeyə, qıza. Mən də. Qıza 5 dənə dinamit atdım, 5 dənə 4 dənə atdım. Sən öl, mən də. Də təbii ki dinamit onun üçün lazımdır. Aha, göz atıram. Aha. Hələ nə olur bala, bir gözlüyüm başlayaq, ataq da. Aytim, bizə nə şokoladım qalır. Şo. Göydə qalır, bir də daş. Hə, bax budur, dağa çıxır. Qaranlıq deyə özdə. Ah, şo, patanımızın yoxdur. Çıxın, sürüşən gedəyim. Yox, hə, açıq tava. Bir şey deyim, əslində qaranlıq idi, belə eləmişdilər. Qaçsın, qaçsın. Təyərəni görə bilək deyə. Aaa, amma mən sos yazısını yazmışdım orada, sahildə. Ya, onunla bizi qurtaran olmayacaq. Bax, bu şeydir, göstərir ki, yəni bu düşə də bilərdi. Şo, Timin uşağı şəkili. Amma Timi, bir dənə Timiyə bax, bir dənə rəxt oxşuyur. Yaxşı görürüm. Evləndirəcək. Aborigen oradan bizə baxır, yəni görürsünüz. Hanı, görmürəm aborigeni. Oradan. Evimizin yanından. Deyəsən. TRM başa düşən yerdəyik. Hə, görürəm də onsuz onu, aborigen görmürəm. Ay, can, can burad, can, gözüm yaşar. Ölə, ölə. Getdi. Sən onu. İndi bir şey deyim, anası yoxdur, oğlu yoxdur, boş bekar kişidir. Beynim dincələcək ya falan. Beyni dincələcək, indi hardan necə düşürüm, mən onu deyəyorum. Bax, göy evə gedirik, ya düz deyil. Göy ev deyil, yox. Amma göy ev deyil, yaşıl evə. Bir dəqiqə, bundan necə istifadə edirsən? Bir dəqiqə, məndə var idi axı o tispağa şey. Mən eləmirəm ya bundan nəsə. Qədər düşün qutarım. Sağ olun, bəylər. Necə elədin? Nə bilim, bu? Mən elədim. Ay bülə, ay bülə, nə sürüşür ola bu? Ay bülə, mən piyada buradan... Ay bülə, düz aborigen, ay bülə. Aborigen bülət. Bəylər, düz aborigenlərin ortasından düşdüm. Mən deyiləm. Bax, bəylər, bəylər, oğlumu itirmişəm. İlişməyim mənə. Baş sürüşürsən. Bu niyə getmir, nəcə o? Çünki aborigenlər qoymadı. Çağır tələsinlər. Niyə su deyəmirəm? Aborigen, qəsdən bilirlər ki, bura çıxışdı, bura çox düşmən qoyublar. Yox, prosta aborigenlərdir. Bunlar həmişə burada çox olublar. Gələk evdə sevilərdi, yazımızın nev var idi. Düz deyir. Nəyiz? Başlı zatdı, zatdı gəldi. Sən öl, özdə ciddi-ciddi də gəlb sürüşdük. Abenzə planımız var, bayaqdandan neyəksən? Düzdür, çıxar da yandır bilə, xotda. Sən öl, heç işlətməmişik bu oyunda bunu. A, göy yox, yaşlı evə gəlir. Məni öldürürlər. Mən də yaşıl dedim də sağa. Ay bilə, dibinə qədər sürüşənmədi, yenə zətləmədi. Ay bilə, mən vurdular, saldılar babaş. 1-2. Şu oyun bağlı olur. Gözdə babaş, gözdə babaş, hara qaçsan? Yo, oyun bağlı olmur, burda qala da bilərik. Amma indi belə gedir, orada da akulalar bir res bizi öldürsün. Hə, problem yox, heç neyimiz yox. Amma mənsiz girməyin gözlə. Babaş, çox qabaqdasan, babaş gözlə məndə. Mən açmıyorsam otağı, prost orada dayanmaz, orada dayanmısın. Atağa yaxşı ki, kartlar ilə şey, save olunub qalır. Qaçsın olacaq, hə? Xuy bilir, bilmirəm, mən oranı açmamışam indi. Gərək biz döyüşməzdik, gərək eləcə qaçardıq sən. Mən bir şey deyim, bu oyunda gəlmişəm şeyə qədər. Əslində, Megana qədər gəlmişəm, yəni Meganı öldürdüm, füsyo. Tuzda demişdim də, bura, tuzda demişdim ki, qaçıq, mal-mal dayandı zorda. Staminam qutarmışdım, bax, gördüm, maqı döyürlər.
Amma Timlə fotoğrafı götürmə. Sən də öldürdün Allahım. Biz babaşla bir yerdə idi, sən də öldürdün. Hə, onda mən. Timin şaşını yandırmamışdıq. Biz yenə niyə gəlib bu sifətinə qustuğumunu? Gözdə el düyməsini vur görə yandırmaq olur. Ya olmur. Onu yoxlurdu belə. Ağlımız bir iş bir ondan. Ay belə alınmadı. Nəysə gözləyin. Gözlə gözləmək. Deməli açırıq buranı. Açıram. Açıram. Açmayacaqsan. Açdım. Gözlə. F9. Ay belə. Açıldı. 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 Aha, nəsə pox bir şey götürdü. Artifaktdır, artifaktdır. Всё? Dərdi. Yətə всё? Amma bir şey deyim sənə, bu burada Meganın başa düşmədim. Mən heç başa düşmədim. Meganın şəkli burada nə gəzir? Bu nədir? Artifakt. Dədi, artifakt ha. Amma o birisi artifakt deyirəm. O birisi hardadır? A, o birisi də gözlə bir qar. O birisi deyəsən oyunu tam qutarandan sonra verir. Nəsə elə bir şey olur. Tam qutarmışıq da oyunu. Amma onu da düzəyirsən. O birisi deyəsən o tərəflərdə olmalı. Amma biz onu götürməli idik. O orada qaldı. Ola bilər. Prosta neynirsən ki onu? O bir sənin nədir? Ancaq torpağa bastırırsan, başqa heç bir poxa. Aborigenlər qaçırdır o. O elə deyirlər, amma bir poxa da yaramır. Nəysə millət, The Forest-i qutardıq, keçdik. Sonra. Əlimizdə tutaq gəlin, gəmidə dayanaq, göyə gedirik də, gəmini. Panik eləyək. Ha, deməli. Yəni, sən negr olmuşsun? Biləsən. Ha. Mən necəyəm? Sən Last of Us-dakı Joel olmuşsan. Aa şey, bayaq septem belə idi. Sən də mən olmuşam, bayaq ki mən. Ah, septemiz də yəmiz olur, öyrə ləzzət edin. Ay, mən də deyirəm əlim niyə qara, deyirə biləm qandı yumaq istəyirdim. Ay bilə, bu o deməkdir ki, Timi mənim oldu. Tüs. Sio, Timi sənin oğlundur. Sio, mən kirvəsiyəm, bu da sənin qardaşın. Çünki mən qarayım bilə, sənin qardaşın ola bilmərəm. Nə irsiyə idi, ala bu, bəlkə... Interracial ailəsi oldu, va? Bir dəqiqə, bir dənə şey başa düşmədim. Biz indi adada qalırıq. Yox, sujetə görə bizi sonra xilas eləyəcəklər. Mən niyə vursan, amı? Yox, amı sujetə görə burada qalırıq. Yox, sujetə görə bizi sonra xilas eləyirlər. Yəni, oyunun prosesində getmir o. Mən deyəsən, sos... Qulaq az. Brat, birisi seçsəkdir, təyərənin şeyindən istifadə edib, navigat istifadə edib, köməyə göndərə bilirdik sinyalından. Bir şey deyim sizə. Ay bilə, signal raketi də getdi. Deyərim, bəlkə göyə signal ataq, bəlkə gəldilər. Burdan şeylə çıxırıq deyəsən, gəmi özümüz düzəldi belə gedirdik yəni maksimum. Amma mən bildiyimə görə bizi xilas eləyirlər ondan sonra. Biz çıxırıq deyir üstündə biraz vaxt keçəndən sonra xilas eləyirlər bizi. Bizi yenə deyirəm xilas eləyən təyyarə söhbət. Vurma, dan olar ki vurma. Biz özümüz onsuz da bu adadan çıxıb gedə bilərdik. Prosta Timiyə görə qalmışdı. Ha, davay getdi gəmi tikməyə. Çıxıb gedəcəyik, niyə bu da var? Nəysə, Zephorus... Gəlin gör, bizi Akula bilə öldürsün da, görəyiniz o. Gör, sən öldürsün, biz də baxaqsa. Gəl, Akuş, Akuş. Bici, bici, bici. Oy bilə, oy bilə, oy bilə, oy bilə. Nə oldu amma? Heç nə, sığalladı getdi sən. Sən də onu sığalladı. New animal şey, recover, çıyo bu. Yaxından baxmalıyım. Amma bu yerdə axı, əta bir yerdir. Amma damaş nə qıladı o da. Yox, əta bir yerdir. Amma aborigenlərlə bir yerdə yaşasan, yəni sən də... Ay bilə, sahildə bizi gözləyirlər. Özədə deyə, tələsməyin, bəylər, tələsməyin, yaxşıca baxın. Nə isə, bəylər, The Forest oyunu keçirdik, The Forest oyunu oynuyorduq. Babaş, sənin rəyin nədir oyun haqqında? Supa, zupa. Super deməkdir. Mark, sənin oyunun, sənin təsiratın? Nə tərdəyim, spesifik oyundur bu. Spesifik oyundur. Kaç kez sizsiz Gameplay Minecraft'ı, Gameplay Minecraft'ı prosa grafikalı, belə deyim. Optimizasiya sıfır. Amma sujet, siz nə tər? Poçitilin istoriya Rusunda deyirlər, nə bilim. Öyrədici hekayə var, deyir. İbrətamiz hekayə var burada. Yox, səhv dedim, əslində elə bir şey yoxdur. Nə tərdəyim? Vıbır, seçim verir oyun, deyir. Nə isə, başa düşdüm. Nəsilə paracaq, bolşu, nəsilə fəsə otadır. Nə isə, violence deyil, əslində hə, paradoks var ki burada, yəni burada bir dairə var idi, bir kurgu var idi, biz kurgu böldük, yəni bir-birini öldürmək, samayot. Gör, nə deyirəm, save eləmədən çıxıraq, gəlin ikinci sində keçək.
Və общем, The Forest oyunu, The Forest-in yaxşı sonluğu, bilmirəm, yaxşı sonluqdu, pis sonluq. Çünki qoymusunuz da, kəsirsiz axıra qədər. Zor olur. Pox yiyisiz. Və общем, hansı sonluğu seçdik? Timini öldürürük, samolyot partlatmırıq. Öldürürük, burası da Allahın yolunu seçir. İkinci seçimi, hə, yəni Tanrının yolunu seçirik, Tanrının işinə qarışmırıq, yəni ölüləri diriltmirik. Amma yer də onda, göy də onda, özü bilər. Yer onun, göy onun, özü bilər məsləhət, dayı sağ ol. Növbəti yəqin ki videoda ikinci sonluğu keçməyə çalışarıq. Sağ ollaşın, nə amıqlar hər ehtimala qarşı. Hə, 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 heç bir şey. Sağ ollaş. Bye bye. Mən öldürməklə yox da amıq. Aa, öldürmək.